Mərhum əməkdar artist Tünzalə Əliyevanın həyat yoldaşı Royal onunla bağlı paylaşım edib. Bu barədə o, aktrisanın Instagram səhifəsində post yerləşdirib. Xanımının fotosunu paylaşan Royal bu sözləri yazıb. 16 noyabr 2016-cı il. Çəkilişdən bu şəkli çəkib, atıb ki, Royal ilk selfimi etdim. Nur üzlü həyat yoldaşım elə sevinirdi ki, bir təbəssüm belə o gözəl insanı xoşbəxt edirdi. Ən xırda şeylərdən xoşbəxt olmağı bacarırdı. İnsan özü-özü ilə nə qədər danışar, tək danışmaqdan bezmişəm. Əslində sən yaşadın, ölən mən oldum. Gözəl üzlü, gözəl yarım. Allahım şahiddir ki, sənə qovuşacağım günü necə gözləyirəm. O günə qədər mənə yadigar qalan parçanla davam edəcəm.